أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطاهرين ولا سيما بقية الله في الأرضين مفسر روايتlerden istifade oley Hazrat Mesumin ihtizar halında bizim istiqbalımıza gələylər. 40 dənə rivayetimiz var. Hazreti Ayetullah Miyanəzi uğrardı. 40 rivayeti mən tapmışam. Çox rivayetdən Hazrat-ı Məsumin buyuruyorlar ki, biz sizin qabağınıza gələcəyik o zaman ki, dünyanı əvəz eləyirsiniz. İhtizar halında Hazret buyurdu ki, İmam-ı Musa ibn-i Cafer buyurdu, mənə və o birisi əymiyə vacibdir, hazır olaq sizin başınızın üstündə, fi əyib ərədin kuntum, hər şəhrədə ki siz olsanız. Bunun neçə dənə böyük nüktəsi var? Biri, əsər-i tərbiyyətidir. Həzərat-ı Məsumin gələylər bizim əmmizə, nə fəqət ehtizarda, bəlkə məriz var evdə. Ayməl Əşkiyə Nəcəfi buyuruyor, mən müşərrəf oldum. Hərəmi Əbu Abdullah Hüseyin əleyhissalamda məhzəri Həzrətə, atam mənə dedi, tez get Həzrətin sorağına, bu karvan səralərin birində məriz var. Həzrət istəyə gedə o mərizin başının üstünə. Bu iki haləti ehtizarda sənin yiyən, sahibin, moğlan, ağan istəyə gələ sənin sorağına, sən gələ özü hazır eləyəsən, evi müstəid eləyəsən, özü istedadlı eləyəsən, ev münasib ola Həzrətin mübarək qədəminə və illə onlar hər yerə gəlməz. Ehtizar haləti insanın çox sərnivişsaz ləhzəsidir. Yəni insanın məhsiri orada müşəxxəs olay, şəyatini ədilə yerdən göydən təfiləyilər içəriyə. İnsan salih olsa məlahiçi rəhmət dövrəsin tutay, cennən şəyatini ədilə həsrətlə baxıylar. Ki niyə bu cənaziyə yoxun düşə bilməylər? Niyə mələk-i rəhmətləri qualeylər? Heyləncə ləhzədə sənin təlqin üçün Həzərat-ı Məsumin ola nəcür olar? Sənə təlqin eləyən Məsum ola nəcür olar? İnsan bunu xarab elər. Ev nəcürdir? Oğlat nəcürdir? İmam-ı zaman bəyənən oğlat becərdirsən? Bu qız hiç evdən çıxış. Aya o qızlardandır ki, hər kəs baxsa, deyər rəhəməlləh Cəfər əbnə Muhammed. Mə əhsənə tədib əshabi. Cənnən baxan Əli ilə görsə də, İmam-ı Sadiqin məktəbində böyəni, deyər əcəb, əcəb, Bala becərdib, nəsli becərdibdir bu məktəb. Aya o cür deyin, bizim bəzi günahlarımız var, məsumu qualeyk. Qoymaz ki, evə gələ. Mərhumu nəhavəndi deyim, mən mənbər deydim. Bir nəfər gəldi ondan xurda hesabım var idi. İstədim buna mən mənbər üstündə bir toxanam. Dedim, yox, bu məclis əmanətdir, Hüseyin məclisidir. Cinə də dedim, fürsət yona bir toxanım. Cinə özümü saxlaşdırdım. Üçüncü dəfə day, dayana bilmədim, ona bir təriz vırdım. Gecə gördüm yuxuda, Həzrət-i Zəhra salamullahi aleyhə. Buyurdu ki, bizi niyə balam Hüseynin məclisi əzasından qaçırdıysan?
Onlar nuraniyet mehzedi. Veya Kur'an ayesi okumayıpsan. Allah buyuruyor ki her yerde gördüz benim ayelerim istihza olunay. En izâ semeytum. Her yerde eşittüz gördüz benim ayelerim istihza olay. Eyleşme orada. Allah de eyleşme orada. Allah'ın evine ayesi var bu çakıra. Sen istihza edersen onu getirip sen eve. Yazdı uşak da getirip de. İndi bir çakırı çıkıptı mayeydi. Koyup yaksala. Masum uşak da gelip kapını yatıp görüp çişmelidir da ne bilsin. Çeçip başına uşağın da bahis olup kanına. Getli nefsini. Ayat-ı ilahi isteyza olay bu evde. Bu musikiçi çalı ne? Bu musiki insanın meylin günaha sokal der musikiye mütrip. Bu musikiyle aya İmam-ı Zamaniye ve getirmek olar. Hazreti İmam-ı Sadık'ı çağırdı Harun Er-Reşid'in serhancının biri konaklık. Geçe uzun bir süfreydi, süfrenin o başında Harun Er-Reşid'in serhancına çakırı koydular şarabı. Hazreti baştan durdu ayağa. Dedi ben bu evde eleşmerem. Dediler ağa sana getirmemişim, ona getirmişim süfrenin o başında. Hazret bir söz deyip kere sam eyleşe hamıya. Hazret dedi lanet nazil olanda İmam-ı Sadık tanımaz. İnnel lanete izâ nezelet ammet men fil meclis. Lanet nazil oldu İmam-ı Sadık'ı da yandırar. İmam-ı Sadık'ın bu süfrede ne iş vardı? Hazret dur diye ya dedim ben burada eleşmerem. Biri peygamberimize dedi beni dua eyle ama biliyem ben bağıştan varam. Dedi niye? Ne gayretsin sen? Dedi beter pıllıyam. Ama cehennem çasıbı gören değil evvel canıma ot düşecek. Ki bücür bir yerden geldim bu beni görmesin. Hazreti Peygamber bir söz deyip çok beter sözdü. Ağlı heyrandı. Hazreti durdu uzak ol. Tez uzak ol benden. Korkuyam ben de senin otuva yanam. Peygamberi Fatıma. Korkam otuva yanam. Uzak ol benden. Yani fazayı menevi düzeldi o mekanda insanların hususiyeti ruhisi. Allame-i Tebatabai buyuruyor ben Mescid-i Sahle'den Megami İdris'te ibadet eleyende o çuvar oğzu tuttum kattım göğe. Niye? Çünkü İdris bir şahsıdır ki Allah Kur'an'da buyuruyor ve refa'nahu mekanın aliyya çok uzayır apardı İdris'i. Mekanın tesiri vardı. Niye de taksada bir sakır var orada namaz kılma. Namaz kılma orada meçruhdi. Belo sen hiç içmeysen. Lan tesiri var. Ürefanın biri halet-i itizariydi gözünü açtı kızına dedi tut çık söyle. Oğluna dedi tut çık söyle. Hanımına dedi yer çık söyle. Bunlar dediler ömrünün ahırı değil. Bu bilgisayara bir dakika katıp da katıp. Bəli dedi yox qatmamışam. Mənim ağalarım gəlib durub qapının ağzında. Sizə görə girmək içəriyə. Hazreti Ayetullah təsxib bir dənə buzur bir kissədə o buzur cavar nəql eləyib. Dedi ağalar gəlib orada. Sənin kimi benamaz. Ola evdə ora Hazret gəlməz. Bəla nazil olaraq. Gəldi Peygamberə dedi hər yerdə hər vaxt gəliyəm sənin yanına. Halım var. Sənin yanından çıxım halım yoxdur. Niye bu cürem ben? Hazreti Rüdü bileysen niye beni olan mecliste hal var? Çünkü beni olan yerde şeytan yoktu. Her yerden ben olsam orada şeytan olmaz. Peygamberin ashabının biri eyleşmişti biri de kapını açtı ona ne kadar söğüş ediyor da Peygamber'e cüret dinmedi. O gördü ki baba bu boşta mı? O da bir tane söğüş dedi Peygamber tez durdu ya. Dedi ya Resulallah hara Hazret durdu ki ne kadar sen ona cevap demeydin melekler onun cevabındaydı. Sen ağzı açtın söğüşe bura doldu şeytanla. Daha şeytan olan yerde ben eleşmere. Evde de fuhş olar. Bilmeysen bu söğüşün bağırı terbiyesi var uşağa. Evde cire bir strateji terbiyesi olur ya yok. Üç gün Hazreti Ali İbni Yaktini eve koymadı. Kapını bağladı.
vazir. Xalife Abbasunun vaziri. Qoyma deyə və. Bir işə görə qoyma deyə və. Ondan durub gələcək sənin evə bu oza vəhvalına, bu toyla. Sən hələ bunu başa düşməyibsən ki, toy özün toydur. Bir küçəni götürübsən başıma. Biri bir söz deyə bilər. Üç gün həzrət qoymadı onun evinə. Biri bir dənə bir tələçə bir xilaf iş görmüşdü əzzəti etiqadi. Biri ilə işi olmamışdı ya. Fəqət buna görə ki, imamın məhzərinə gələndə izdihamdan paltarı cırıldı. İzdihamdan barmağı qanadı. Dedi, ay şum gün. Nə şumumuşsan sən, ay gün. Getdi həzrətin məhzərinə. Həzrət dedi, ya Həsən, haza və əntə fəxşan ha. Hələ belə belə bir bizə də burada gələksən. Hazret dedi, ma bağlın əyyam, günün günahı nədir? Hatta sırtım tataşa amunə baha. Nisbəti şumluq verirsən günə, bilməyirsən bu gün qiyamətdə gəlir, sən uyaq ondan yapışacaq. Həzrət mənə niyə bu nisbət verdin? Nə qəşə bizlə danışıblar? Üç gün Hazret qoymadı. Dedi, sən niyə Saffanın qəlbin sındırırsan? Sənin qapıçın və qapıya gəlmişmiş bu. Səndən işi varmış. Sən bunu qəlbin sındırıbsan. Çünki sənin dalı var, get bax. Üç gün əzət qoymadı. İmam Rıza ağanın bir qardaşı var idi. İmam Rıza'nın sözünə baxmadı. Öz başına durdu ayağa, məmunun əleyhinə qalxdı. Məmun da bunu tutdu, verdi İmam Rıza'ya. Dedi, veriyəm, sən mühakimə elə. Həzrət məhkəmə qurdu buna, dedi, bu nə işdi görürsən? Yəni, mən ola, əgər qərar edir qiyam eləyirə, mən deyərdim qiyam elərdim da. Mən ki sənim yəni rəhbərim, imamuam, məndən niyə qabağa keçirsən? Bunu danladı. Ödəndi, dedi, qardaş, axı, mən sənin qardaşıvam, axı. Bu sözlər nədir, məni bu cür danlayırsan? Mən sənin axı qardaşıvam, axı. Həzrət bir söz deyibdi, nə deyib? Bilsin deyək, Həzrət dedi sən o zamana incan, mənə qardaşsan ki Allaha qulsan. Mütisən Allahın itaətindəsən. Və elə sən mənə qardaş deyirsən. Bir evə bir sil-süpür eləyəcəksən. Şostoşu yikunuvan gəh bir xarabat, xaram. Ta nə gərdəcək, o indəyirdi, xarab, alıdı. Əvvəl gəşə təmizləyəcəksən. Sil, süpür, evə bir bax, evdə gələb bir namaz olmuyor. Bir dənə bir namaz olsa, o bir sürənin duasına təsir qoyacaq. Bir dənə çağırırsan ola, olmaz. Mütəəssifanə, düşmən gəli, pıl xəşdi, bimə eləy bu çağır gətirəni. Dey, apar İrana, tarixə baxıysan, görəysən, baba bu 5 gün deyil, Urupada toğlud olub, 5 günə gəlib çatıb bura. Gətirib düz mərzin o tərəfində Kürdistan əraqda çarxananı qoyub. Sel kimi ötürək özlədək səni bimə eləyəm. Özü üzdən arışağı bimə eləyəm. Get. Bir qədər qazi istəyir ki, bunun tamam əbzarın bu unvanı əbzarı cür müsadirə eləyə. Bunun dalında pıl var. Qazı gəlib deyir ki, əgər birdən maşında casazı olub deyir, mən bunu maşının bu unvanı əbzarı cürüm götürəcəyəm. Amma casazı olmayıb deyir, nə çox yükdaş eylər, bu da yükün biri. Olmaz. Olmaz. Bu çaxır içi gəldi, varid oldu camiyə, fitnəsi bir dənədir, iki dənədir ki. Həzrət dedi, hər kəs qızın verə çaxırı sənə, bu qızı öz əli ilə zinaya yollayıb. Mən bunu haçan başa düşdüm, o zaman başa düşdüm ki, bir xanım qız mənə zəyvirdi. Dedi, ara, mənim ərim, çaxırı çəndi, bir dənə də bunun dostu var, onu da gətirək evə. Evdə bunlar ikisi xırtdayıncən içəklər. Mənə dedi, ağay amili, bunlar içəndən ta aylanı incan. Keçiyəm o tuvalətin qapısını daldan bağlayam, ta bunlar aylanı incan, titriyəm orada. Mən orada başa düşdüm, Həzrət nə deyibdi. Bəli, məsum söz idi, məsum söz idi. Biləyirsən bizim dinimiz nə qədər ədəb dinidir. Biləyirsən bizim Quranımızda nə qədər ədəb var. Həzrəti Xızr, Musa Həzrəti Xızrdan ayrılanda, deyə hal ət təbə ökə,
ala an tuallimeni mimma ullimte rüşta. Şehid-i Sani de 13 züre edeb işlenibdi bu ayette. 13 züre edeb. Peygamberlerin edebi. Allah'la isteyi danışa. Gör ne görse edeble danışa. Allah özü isteyi danışa. Bir edebe bakıyor. Bunlar hamısı Kur'an'da bunlar ya bahs ola. Edeb. Bir tane ustanda Allah görsetmesin amarı nizacede yukarıya. Ustanın başı aşağı düşer. Edeb. Havariyun deyirler İsa. Allah'a denen bize bir şey versin. Yek. Çok bir edepçılıktı bu. Bir şey ver yek. Hazreti İsa diyor Allah bize bir bayramlık ver. Evvelin ahirinimiz o bayramı bize cəşn olsun ey tutak. Sen bize bir bayramlık veripsen. Yani yemek mətrəhdir. İnayetun mətrəhdir. Sen o inayeti istiyorsun. Ne çok yemek. Allah balık yolladı. Çörek yolladı. Pənir yolladı. Ne çok balık, ne çok pənir, ne çok çörek. Ama mühüm budur ki bu Allah'ın elindendir. Arif behişti neyini? Arif behişti buna göre istedik ki Allah'ın elindendir. Şirini, şirini bekesiydi. Ki muhabbet ne çeşiydi? Adab, adab. O adabda din, o adabda peygamberimiz. Ama çakırı çene yetişende adabiyat ayrı ücretir. Herkes elə bu sözü başa düşsə öldür de ona tərəf getməz. Rivayətdə var cəhənnəm əhli deyərlər çaxırıçan cəhənnəmdə deyər Allah susuz al. Susuz al. Əvvələn bir söz ərz edeyim ki mənim bu sözümü çaxırıçanların qulağına çata. Onlar iki təzəlikdə biləxərə məsələn belə fikirləyir ki buradan sonra çıxardım özü başlayır məsələn evin içində düzətməğə. Onun zənən uşağı yeşilsin, özü yeşilsin, Peygamberimiz and içib. Biliyor çaxırı içə, Kovsar'dan su içmeyecek. And içib. Deyəcək Xudaya, susuzam, mənə su ver. Həzrət verir ki, səqahullah min tineti xəbalin yevməl qiyamə. Allah buna xəbalı verəcək, bu içəcək. Deyəcək, iç. Xəbal nəyə deyər? Xəbal o sirti ki əhli zinanın bədənindən axar da üst örtülü danışır. Yəni heç. Biləyirsən, ahirət bu cür deyir ki Allah əlin sana cibinə buna bir şey verə, ona bir şey verə. Elə dərvazəyə dünyadan çıxırsan deyir, hazihi əmalukum rüddət eləykum. Burada nə görəksən öz üçün deyir, özünə qayıdır. Bu sirki dünyada içibsən sən. Gözün yoxudur bu çaxırın. Sən çirkin görəsən, tabiləsən, nə içibsən? Bəli. Bir rivayətdə var. Hər kəs çaxır içə, xərəqəllahı sırbalə. Kinə də üstü örtülü açıyam. Bunun paltarın Allah cırar. O adabda Allah. Bəli, nədir oldu? Camiə tamam aludu olacaq. Elə ki, çaxırı içər namazdan qalar. Mələhlər danlar. Allah dönüb deyər səvətəlləkə. Bu səvətəlləkəni farsı demək olmaz. Eləcə türkü deyəsən. Səvətəlləkə səni pis günə qalasın. Allah mütəala dəma deyər. Sənin bir dənə müdürün sənə əyri baxsa gözün ağarsa istiraba düşəyirsən. Allah bunu deyər. Nə deyəm, nə danışıram. Bəli. Bir cümle deyem, bir günleri sözümün hamısı bir tarafa, bir tarafa. Bazı rivayetten məlum oluyor, o ət, o qan içi, ona çaxır karışmayıp, ağabını içten karışıyor da, səri karışdı qana, ətə. Bazı rivayetten məlum oluyor, o ət içi, ona çaxır karışmayıp, o qan içi, ona çaxır karışmayıp, o şərəfdir kişinin özünə və insanın özünə, böyük şərəfdir. Xəlifə Abbası dedi, gedin İmam-ı Hadid iştibalım eləməsəm, İmam-ı Hadidin nə haldadı götürün, gətirin bura. Getdilər, yuxu paltarı ilə götdülər, gətdilər. Dəli kimin olmuşdu ki, öldürə də. Bəli, neçə dəfə qəst elədi, öldürə imamları bu xuləfayı Bəni Abbas. Amma birdən peşman olaydı.
Bir defa birine dediler halife Beni Abbas'a, "Bə sən and içmişdin, bunu öldürəcəyəm, nədir oldu?" Deyə, "Allaha and olsun bu gələndən sonra mənim kaxıma. Gördüm bir dənə əcdaha ağzın belə açıb, küllü mənim kaxımı alıbdı dodağına. Deyə, əli vurasan utacaq." Həzrətə gətdi, özü məsk içib çaxır. Tutdu çaxırı həzrətə dedi, "İç." Hazret dedi, "Vallahi ma kavlete lahmi ve demi. And olsun Allah'a, etme karışmayıp, kanıma karışmayıp." Get dua elə. O nene, o dede ki sənə salim mühitdə bezərdib, belənçilərin sorağına getməyib sən. İndi bir dənə xanım itaat elədi, çaxırı sən ərindən. Hazret dedi, "Sözünə baxma." Əgər birdən sözünə baxdın, Hazret rekan laha min el khataya bi adad nucum sama. Bir göğe bak, göğde gör ne kadar ulduz var. O ulduzların kaderi izan bu hanıma hata yazarlar. Niye? Dalın Hazret özü değil. Böyle ve kullu mevludin talidu minhu fahve necis. Uşağı için bundan əmələ gelecek necisdir. Hazret ve velâ yekbelullâhu minhu sarfan velâ adlan. Bu hanımdan ne müstehab kabuldu ne vacib. Hissat. Hatta ya mutazozza. Ya eri öle ya eri bunu boş ya. Bəli. Bunları buna göre deyem ki yine de bu günler. Bəli müteessifane bir iddet çıxırlar. Bizim ustanımızı beləşdirirler. Kürdistan'dan bu yuxarı memleketten. Ayıq olun. Koymayın bunlar bizim zamanımızı alud eyliyə. Əmir Əleyhisselam buraya bir dana quya bir gətirə çaxır düşer. O quyunun suyunu çəkələr verələr yerə, yer bitə. O yerdən bir sürü soğuşa, o sürüdən bir qoyun o yemlə yiyə, küllü sürünün ətindən mən yemərə. Bəzi rivayətdə var, o quyunun üstündə minare düzəldilər, deyələr Əli ki azan ver, azan ver mərə. Bəli, bunlar nəyə görə? Varid olub deyin, bir dənə cümlə ilə sözü qutarım. O da budur ki, o əvaildə ki, İsrail həmlə elədi Lübnana, mərhum Seyyid İmam Musa Sədr. De, yuxuda baxdım, yuxuda gördüm ki, bir dənə məclisdir, çox narahat ya tey. Buraya yuxuda gördüm ki, bir dənə cəmdir tey üləma. Üləmanın cəmindiyəm, bir də gördüm, ağa sağ var, əsr və zaman gəldi o cəmdir. Ta Hazreti gördüm, kaçtım qabağa. Dedim, ağa, şiyələrinizi bu cür öldürəylər, ben niyə gidəm beləməyirsən? Dinmədi. Bir de dedim, ağa, şiyələrinizi bu cür öldürəylər, ben niyə gidəm beləməyirsən? Bir de dinmədi. Dedim, ağa can, şiyələri bu cür öldürəylər, ben niyə dinməyirsən? Hazret üçüncüsündə buyurdu, hansı şiyələrimiz? O şiyələrimiz için Məsihilər, Xristiyanlar kimin keçinəylər? Onlar kimin kabariyyə gedəylər? Onlar kimin çağır çeylər? O şiyələri deysən? Şiyə nə deyərlər? Şiyə mən şayə əliyyən fəhəvə şiyyün. Şiyə yəni mən şayə əliyyən. Şiyə yəni mən şayə əliyyən. O ki, Əmir Əleyhisselama şayə. Şayə yəni düşə dalına. Ayağın hər yerə qoydu, ayağın ora qoya. Elə ki, bunları da ayət elədin, bir də görəcəksən ki, Həzrat-ı Məsumin Əleyhisselam özü evə varid oldu. Sabahları təşrif gətirdi mən şirin hekayətlər, Əzdələy Məhzəri Şərif və onlar ki, gəlib Həzrat-ı Məsumin necə onları müşərrəf ediblər. Əli. İndi biri çağır içə, imam tanıyar, yox. Quran tanıyar, yox. Quran düşə kafirin əlinə. Qədrin bilər. Mushaf düşə kafir əlinə. Qədrin bilər. Musab ibn Cəfər oturuldu. Düşdü Harun Ər-Rəşidin əlinə. Düşdü Sindi ibn Şahı ki Yahudinin əlinə. Yahudi imam tanıyar. Harun Ər-Rəşid hər kəsə verdi Musa ibn Cəfəri zindanda, bir də gördü ki, elə münqəlib olub, ha, göz yaşıdır, tökək, olubdur, iradətməndanı Musa ibn Cəfərdə.
Verdi axırda kardeşine, emsine, emsi oğluna. O biri saxladı, dedi Allah'a andosu namı yazdı. Almasın boşlara. Mən bunu saxlayan mərəm. Bu mənə gənim olar. Mən hər vaxt zindana gediyem, belə bilir bir dana parça düşüb yerə. Səcdədədir. Axırda dedi, ben bunu kimə tapşıraq? Müsəlman bunu saxlamay. Dedi, gedin bir dana Yahudi getir. Verdiler Yahudiye. Yahudi hürmət saxlar, gəldirər Həzrəti zindanı, da zindandır da, zindanda hara qaça bilər. Zənciri də bağlayıbsan da qıçını, hara qaça bilər. Amma gətirlər saldılar Həzrəti zindanda bir dənə mətmuriyə. Mətmurə hüfrətün, hüfeyrətün təhtəl ərz, yeri qazarlar, gizlin bir şey orada bastırarlar, məsələn, hububatdan zattan. Adam yeri döyür, hububata ambardı, rütubəti olar, ışıq olmaz. Bəni Abbas bu cür idilər, düşmənlərin gələydilər, birdən atıydı göl, ipə bağlıydı, sallıydı quya. 2 ildən, 3 ildən sonra gələydilər, görəydilər, beynəva dünbədvar olub kör. Çünki göz işığı görməsə, dərəcə dərəcə nuru yazarlar. Görübsən zindanıları çıxardarlar, həyatda gəzdirərlər. Niyə? Çünki zindanını çıxardıb həyatda gəzdirməsələr, elə bir az zamandan sonra gözləri kör olur. İşığı görməz. Görəydin, salaydı, quya üstdən çörək atıydılar, bir müddətdən sonra gəlib çürəklər, başın tükü nəcür, dırnaq nəcür, dümbədvar çox. İndi hansı tarixini siyasətin, 500 il hükümət eləyib bəni Abbas, hansı yaza bilər? Bəli, minşallah verdilər Təbəriyə, bir dənə sözə görə, minşallah da Təbəri tarix yazar, cinayət yazar. Yani o götürüb yazar ki İmam Rıza o kadar üzümü çok istedi. Əkələ, sümmə əkələ, sümmə əkələ fəmat. O kadar üzümü yedi, yedi öldü. İmam Rıza'nı yazma. O da ki dualarda yok yok. Musa ibn-i Cəfərin tarixi geldi dualara. Ziz sağil mərzuz. O qıçı zəncir elə yemişdi ya. Bir hələ qil quyud. Hey tərpəndikcə yaralara sürtülü ediyor zəncir. Ha? 2 nəfərin qıçın bətər zəncir yedi. Biri Musa ibn-i Cəfərə qeydi, biri de İmam-ı Səccad ağa. Xarabi Şamda. Ravi de, gördüm isti şaxey, durdu isti şaxey, zəncir qızey. Durdu xarabənin bu tərəfindən o tərəfə gedə. İmam-ı Səccadın qışlarına baxdım, çəənnəhüma qəsəbətən. Elə bil 2 dənə qarqı idi 2 qıçı. Ya Resulallah. Biz səndən sual ediyoruz, belə müzdür verərlər bir dənə peyqəmbərə. Az zəhmət səhdün sən ümmət və. Bəyə demədün ma uziyə nəbiyyün mislə ma uzid. Heç peyqəmbər mənim ki, əziyyət görmədi. Buydu ümmətün müzdi. Balaların hərəsi bir tərəfdə şəhid, zindani, məsmum. Digərcün düşdülər, müslü oldular. Atlar ayağının altında paymal oldular. Başları töhfə yollandı, dərvazələrdən aslandı. Qiyamətincə ağlayacaq müsəlmanlar, hamısı gərək ağlayan. Bəlkə bir rəhmi ola ümmətə. Bəlkə bir rəhmi ola. Dedi Musa ibn-i Cəfər, o çolada, o mətmurədə birdən durar yatar. Sindi ibn-i Şahid dedi, nə qəyirim, qoymayacaq bunu yatar. Gətdi boynuna bir dənə dəmir vırdı. Dəmirin bu çənədə bir dənə mıxı olar. İstəsə ki, gətirə, o mıx toxanar çənəsində ki, yata bilməz. Gördə inə günə qaldı. Ev elə balaları, nə qədər xanım qız var idi, heç küf tapılmamışdı bunlara. Oğladı var idi. Bəyə biri gələ bilərdilər görüşücünə. Bəli, axırda dedi ki, mən əgər səndən su istədim, dayı mənə su ver. Axır ləhzəm deyəm. Zahir-i zindan buydu ki, Musa ibn-i Cəfər təhdi. Vəli yox, özləri deyiblər, biz axır ləhzi özlə gələcəyik. Göz olsaydı, baxardı, bir yerdə Həzrəti Zəhra ailəş. Balasının halına nə halda deyə Allah özü. Əmir əleyhissalam, Rəsulullah. Yadımdadır, Səddam zamanı getdik. Kərbəlaya, əvvəl bizi yapardılar, lap əvvəl Kazım eynə.
Kazmeyne düşəndə bizi bir dənə apardılar otelin qabağında, tüşsəyin oradakılara dedim, dedim dayanın, qoy bir rozoq, hem sonra keçək bu otelə. Çünki Musa ibn Cəfər Bağdatda tey xarabələrdə qalmış. Babəl Həvaiz Musa ibn Cəfər ağa 11 il mazal min sitnin ila sit 11 ilə bu zindandan o zindana, bu zindandan o zindana teydə şikəncə Əbülə Ətahiyyə bir şeir dedi, elə xoşu gəldi Harun Ərəşdi, dedi nə desən verəcəyəm, dedi fəqət bir şey istəyəm, yaz Musa ibn Cəfər zindandan çıxsın. Gördü da sözü deyib, bax götdü yazdı. Dedi zindan bana, Sindi ibn-i Şahid, mənim yazım yetişsən, Musa ibn Cəfəri xəlas elə. Elə qaçı Əbül Ətahiyyə, elə qaçı gəldi yetişdi zindanın bərabərinə, gördü bir dedə şiyələrdən yığışıqlar Musa ibn Cəfərə görə, söhnə söhnə, zindanı döyəndə qapısı, bir də gördü zindanın qapısı açıldı, amma dört nəfər amma. Allahumma salli ala Muhammadin wa ali Muhammad. Allahumma salli ala Muhammadin wa ali Muhammad.